Diş qapağı hazırlanmış pasientlər həmin diş qapaqlarını ağız boşluqlarında öz dişlərindən əslində çox da seçməməlidirlər. Öz dişlərinə necə qulluq edirlərsə, həmin qapaq hazırlanmış dişlərə də qulluq etməlidirlər. Bunlar nədən ibarətdir? Bunlar diş sapları ilə dişlərin arasının təmizlənməsidir, gündəlik 2 dəfə dişlərin fırçalanmasıdır. Əlavə olaraq, körpüyə bənzər əgər konstruksiya varsa ağız boşluğunda, əgər 2 dişdən dəstək alıb ortada diş olmayan bir hissə bərpa olunmuşsa, buna mosta deyirlər el arasında. Həmin qapaqların təmizlənməsi üçün xüsusi saplar var. O saplardan istifadə etməlidirlər. Bu saplar bir çox yerdə satılır və onları alıb istifadə qaydasını öyrənib, o sapları istifadə etdikləri təqdirdə diş ətlərindəki iltihablar, ağızdakı qoxu və s. problemlərlə qarşılaşmazlar. Daha sonra diş qapaqları yapışdırıldığı gün pasientlər o qapaqların üzərinə çox təzyiq etməməli, daha çox bir gün ərzində pasiv tutmaları məsləhət görülür ki, həmin o yapışdırıcı sementin sərtləşməsi bir günlə yaxın vaxt alır və daha sonra normal istifadəyə yararlı hala gəlirlər. Diş qapaqlarını hazırladıqdan sonra digər müalicə növlərində olduğu kimi stomatologiyada və yaxud heç ağızda bir problem olmasa belə pasientlər necə 6 aydan bir həkim kontrolundan keçməlidirlərsə, qapaqlarını da yaxşı olar ki, kontroldan keçirsinlər və olası çürümələrdən və yaxud diş əti problemlərindən öncədən xəbərdar olsunlar və gələcəkdə həmin o problemlərin daha da ağırlaşmasının qarşısını almış olsunlar.